50'den danışmaq istəyirik. Aşıq 50'den, həmin o aşıq 50'den ki, saysız dastanlar bilir, saysız demək məclislər aparıb. Bəli. Və çox maraqlı insandır və istənilən məclisin kralıdır. Əli girdisə hər hansı bir məclisə, demək o məclisdə hər kəs oynayacaq. Bəli, tamamilə dəyişəcək və Əli bu dəfə inanılmaz halda gündəmə gəlib. Bəli, bütün saytlar bugün Aşıq Əlidən yazıblar. Qafqaz İnfo xəbər verir ki, bir müddət əvvəl pəhrizlə arıqlamağa başlayan ifaçının son halı Instagram izləyicilərini çox təəccübləndirib. Biz də baxdıq və bizi də çox təəccübləndirdi bu şəkil. Və Əli yazılar rəylərin qarşısını almaq üçün paylaşdığı fotonu silib daha sonra. O daha sonra övladları ilə yeni şəkilini paylaşıb. Aşıq bir müddət əvvəl 150 kg çəkisi olduğunu demişdi. İndi necədir? İndi özündən soruşaq, xəttə qoşulacaq. Amma ki, demək, sonra kök halda paylaşıb şəklini. Yox. Yəni, yenə də arıq. O, Instagramda, göz qabağındadır onun son müddətlərdə pillə-pillə, bəli, tədricən. Bax, özündə paylaşılan şəkli var, zəhmət olmasa ona baxa bilərik. Bu şəkil bir neçə saat əvvəl. Bax, bu şəkil bir neçə saatda da paylaşılır. Instagramında hələ də qalırdı. Bu yox, digər şəkil var. O tanıdığınız bildiyiniz əlidir. Digər şəkil var və ora baxanda biz müəyyən edə bilmədik ki, o bugünkü halıdır yoxsa yox, Aşıq Əlidir yoxsa yox, izləyiciləri də həmçinin sual vermişdilər ki, bu sizsiz yoxsa yox. Bax, bu şəkil. Aşıq Əli xəttədir. Gecəniz xeyir olsun. Vaxtınız xeyir Əli. Hər vaxtınız xeyir olsun. Necəsiz? Çox sağ olun, siz necəsiz? Səhət necədir, özünüzü necə hiss edirsiniz? Şükür Allah, yaxşıyıq. Bu fotoşopdur, yoxsa arıqlamadır? Yox, arıqlamadır. Maşallah, neçə kilogram? Biz haradasa bir 35 kilogram açmışıq, amma bundan sonra belə fikrimiz var. Bu 150-dən 35, yəni 115 sizindir? Yox, 150 deyil, biraz çox idi. Yeni vardasa 140-a düşüb, biraz çox idi. Bir ara mən bilmirəm, izləmişsə, bir ara çox yüksəlmişdim. Sonradan elədir ki, yəni də üstünə ki, bunun çəkini atmağa artıq lazımdır. Nəsə mani olurdu, sizə səhhətinizdə problem vardı? Yox, amma gələcəyinə bilirdim ki, indi atmaq daha rahat olar, sonradan çətinləşəcək olur atmaq. Diyata nədən ibarət idi? Nə yediniz, nə içdiniz, necə oldu bu iş? Sadəcə olaraq, biraz yeməkləri azaltdıq. Belə ki, mən çox qazlı su içirdim. Bunları biraz azaltdıq, getdik. Bəs idman? İdman xeyr, hərdən olurdu, hərdən futbol oynayırdım. Çox yox, hərdən. Bəs neçə kilogram olmaq istəyirsiniz? Yəni, neçə kilograma qədər məqsəd var qarşınızda? Artıq 15-20 kilogramım qalıb. 15-20 kilogram. Ayola. Bəs dedilər ki, bu fotoşopdur. Xətrinizə dəydi, dəyişdiniz o zaman siz şəkli. Bir saniyə, bir məlumat qədər. Orada işıq biraz, yəni efir adamsız, siz də mənlə yaxşı bilərsiniz. O işıq adamın üzünə çədi, biraz üzüm orada çox düşmüşdü. Ondan dəyişdim. Yəni o yazılara görə inandırırsınız ki, yazılarda xəbərim yoxdur. Çünki mən bu dəqiqə hal-hazırda yerdiyəm mənim yağın məlumatınız olar bu günləri. Bizim çox hörmətli qardaşımız, sənətkar oğlu, sənətkar olan Vüqar qardaşımızın vəziyyəti biraz yaxşı deyil. Aşıq Vüqarın. Hansı Vüqar? Aşıq Vüqar. Aşıq Vüqar var bizim dostumuz. Allah şəfa versin. Nə olub, nə baş verir? Biraz ağırdır vəziyyəti, biraz ağrıyır, xəstədir. Onunla bağlı, sağlamlığıyla bağlı orduyuz. Şəfa diləyirik. Sözün açıq isə Instagrama girmək belə şeyimdə deyiləm də, yəni ki, o havada deyiləm. Aydındır. Biz onun səhhətini də izləyərik, efirdən sonra da sizlə əlaqə saxlayarıq. Sizə arzuluyuruq ki, istədiyiniz çəkiyə çatarsınız, 2018-də sizə düşərli olsun. Allah köməkdə olsun, Allah razı olsun, üzünüz xeyirli gəlsin. Mən burdan elə üzmü tuturam üçün məni işlənlərə də demək istəyirəm ki, mənim bir xəsiyyətim var, o xəsiyyəti mən heç vaxtı dəyişmirəm. Çünki elementar mən ağrıyanda belə həkimə getməyi sevən adam deyil. Ay, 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 tipik Azərbaycanlı, hamımız elə. Sadəcə olaraq bu yazılar, mən biri deyir, bıçaq altında girdi. Mədə küçültmə əməliyyatı yazmışdılar. Mən onu xoşlayan bir insan deyiləm. Onu vaxtı ilə mənə elə, yəni siz bilirsiniz də, bir reklam xarakteri olaraq o qədər insanlar var ki, işi görənlər, yəni həkimlər. Gəlin eləyə, heç təmənnasız da eləmək istəyiblər.
Elə buradan yaranır bu söz söhbətlər. Nə də eləmərəm. İhtiyac da yoxdur. İhtiyac da yoxdur. Çünki mənim Allah həm olsun ki, yəni problem yaradan bir şeydir. Sadəcə olaraq bu mənim bu son vaxtlar çəki atmağımın yəni biraz yaxşı ətraf oldu. Biraz da yeməklər azaltdıq. Nə bilim, hər tərəfli dəstək oldu. Ona görə bu getdi belə. Əli, biz sizi istənilən çəkidə sevirik. Çox sağ olun. Siz əvəz olunmaz aşıqsınız. Konkret biz sizi sevirik. Nə çəkidə olursunuz olun, amma sağlam çəkidə olun. Sağlam görüntü, dəbə çəkidə olun. Özünüzdən müqayət olun, təşəkkür edirik. Sağ olun. Demək, görkəmi ilə heyrətə gətirən insanlardan biri də Nansbəri dostu.